Verilişin sponsoru bitki menşeli otacı şampun ve sabunlarıdır. Verilişin sponsoru Darçın Şirniyat Evi. Ki eğer ben demişimse bu benim hak, ben işimi güzel bilirim. Çok güzel bilirim. Ben eğer iş bu işti, bu da sizin tamamdır. Bak, da, bak aslında. Ben seninle danışıram. Bu benim hakkımdır. Bak o kızlar sana karşı hürmetsizlik eləmək istəsəydir. Yaxud estağfurullah. Sənin kızlarına karşı bir hürmetsizlik eləmək istəsəydir. Ağızlarını açıp bir kəlmə söz deyərdilər. Heç ağızlarını da açmırlar. Sənə İndi bunları da Səbuyu sənə dəvət eləyəndə 100% Səbuyu da deyir ki, Cevuçki, Mədinə var. Gəlin barışaq da barışın da. Bak sənin bazarın ayrıdır. Bunların bazarı ayrıdır. Da Kristal Grupunun üzvlərinin söz veriblər, hər dəfə adları Gül ilə başlamalıdır. Gülüm və Günay, hoş gəlmisiniz qızlar. Sizdən birazdan danışacağam. Mən istəyirəm qonaqlarımızı təqdim edim. Beləliklə studiyamızda ən uğurlu prodüserlərdən biri Anar Mədətov. Hoş gəlmisən Anar. Kristalların rəhbəri, Blistyaşi Grupunun rəhbəri kimi çıxır ha. Əməli başlı kristallar var bizim studiyamızda. Mədinə Məlik və təbii ki şair, aktyor, hətta rejissor, çox populyar insan olan Rəşad Kəsəməlli, hoş gəlmişsiniz hər biriniz. Sağ olun. Nəzərə alsaq ki, Anar Mədətov yeməyib gəlib bizim studiyamızda. Mədəsi oyulur, mən birinci keçim Arif dayının yanına. Arif dayı, hoş gördük. Sağ olun, salam mülkü, qonaqlarımızı salamlayıram. Bugün də çox gözəlsiniz.
studiyamız da gözeldi. Bu güzel yemeklerden de bugünlerim Ərəb lüləsi. Ərəb lüləsi. Lülə kebab. Ərəb sarığı lülə kebab. Bəli. İkinci de göbələ salatıdır. Aha, üçüncü de var. Üçüncü de var, bəli. Biz varırıq axı. Studiyamız varırdı. Üçüncü de biz lobya su verəcəyik. Bəh, bəh, bəh. Nəzərə alın ki, bunların hamısını Anar Mədətov yiyəcək. Üç gündür yemək yemir, gəl bizim studiyamıza. Və mən istəyirəm ki, mikrofonu siz tutasınız. Əgər lazımdırsa sizə mən istəyirəm deyim, nəyə görə bizim studiyamız varlıdır. Çünki bizim bütün ərzaqların freskodandır, freskodan. Ən təravətli, ən təzə məhsullar freskodadır, vaxtı keçməmiş. Ürəklə yiyə biləcəyiniz, övladlarınıza ürəklə yedirdə biləcəyiniz, lap balacalara, bəbələrinizə qorxmadan alırsınız, aparsınız, evdə yedizdirirsiniz. Qiymətlər də uyğundur, qiymətlər dəyişməyib. Fresco sizin evinizin marketidir. Hətta evinizdə də yeməklər sifariş edə bilərsiniz. Siz Fresco-dan razısınız? Fresco-la işləyirəm, bütün yeməklərin Fresco-la düzəldirəm deyənə, ona görə mən razıyam. Burada pişən kimi göndərin Anar Mədətova tərəf. Yaxşı, nəsə pişən kimi verin mənə, mən onu yedizdirim. Çünki ac olanda bu adam hirslidir də, danışdırmaq olmur ki. Hə, Beri, xoş gəlmişsiniz. Qruplardan danışacaq. Biz bugün qruplardan danışırıq. Mən baxıram ki, Kristal qrupunda dəyişiklik var və gözəl göçək bir qızımız gəlib. Digər Gülüm Günay indi bunlardır. Bəs o qızın adı nə idi? Sevda. Sevda idi, hə. Sevda ailə qurdu, yəni qurmaq üzrədir və ona görə də, hə. Getdi və Mədinə xanım bütün sosial şəbəkələrdə yazırdı ki, Allah xoşbəxt eləsin mənim qızımı. Qızımı gəldilər, istədilər, qızımı verdik. Bütün qızları, bütün qızları. Sevə-sevə verdiniz ki. Mənim qızlarım da onların içində. Bəs belə xifət olmadı mı? Mən deyilməmişəm. Məni qoyub hara gedirsən. Bəs kristalı qoyub hara gedirsən demədi. Yox, çünki mən artıq öyrəşmişəm ki, 5-6 ildən bir, biri ərə gedir. Aha. Biri də soluya çıxır. Qızlarla işləməyin, bax, çətinliyi budur da. Həm də ki, öz seçimi budur da. Yəni, hər bir xanımın öz seçimidir. Misal üçün, indi deyəcəklər ki, Mədinə xanım yenə qızlarını tərifləyir. Gülümə də elçi düşənləri olanda, Gülüm deyir ki, mən sənətdən ayrılmayacam. Niyə? İstəmirəm ayrılmaq. Mədinədən qorxursan? Yox, qorxu söhbəti deyil. Ümumiyyətlə, elçi gəlmi Mədinə xanım da ailənin bir üzvüdür. Yəni, ailədə olur. Sadəcə, nə bilim, valla, necə başqa peşələr var, başqa sənətlər var. Yəni, bu peşəyə yiyələnirsən də, bu sənəti sevirsən, bu sənətlə məşğul olursan, mən də eləyəm də. Yəni, deyirsən ki, həm ailəm olsun, həm də sənətim olsun. Niyə də yox? Biraz çətindir də o məsələ. Yəni, şov-biznes də çətindir, çünki batırıqlar adına. Ümumiyyətlə, cəmiyyətdə belə bir fikir formalaşıb ki, bütün sənətlər, hər bir şey gözəldir. İncisənət sadəcə olaraq seyr etmək üçün gözəldir. Niyə? Ərə gələndə incisənət adamına həsrətlə gəlirlər. Ərə gələndən sonra başlayırlar ki, sən efirə çıxma, sən cəmiyyətdə görsənmə. Eləcə də xanım. Ağrıyır, yaralı yer. Yox, ümumiyyətlə, çünki tez-tez rastlaşıram bu ilə. Rəşət, mən kişi olsaydım, yəqin belə çox qıskanç kişi olacaqdım. Amma mən oxuyan qızdan evlənməzdim. Ay, sol, bir dəqiqə. Evlənməzdiniz. Amma evlənən adam artıq hər şeylə qəbul. Qəbul eləməlidir. Biz qruplardan danışırıq. Yəni, qruplardan danışırıq. Uğurlu və uğursuz qruplardan. Mədinə xanım, hesab eləyirsənmi ki, yaratdığın qrupların hamısı uğurludur? Yəni, bu kristalın tərkibləri də, belə deyək. Vaxtaşırı dəyişir, axı, ərə gedirlər, doğurlar dəyişirlər. Əminəm, əlbəttə. Çünki qrupda dəyişiklik olarkən, misal üçün, Günay təzədir, amma artıq bizim bir klipimiz hazırdır. İnşallah Allahın izni ilə üzə çıxacaq. Qızları idarə eləmək biraz asandır. Mən bir prodüserdən eşitmişəm ki, kişilərlə işləmək çətin məsələdir. Yalandır. Yalandır, hə? Ağ yalandır. Didişirlər. Yox, xanımlarla işləmək asandır, bəylərlə işləmək çətin. Mən bununla heç razılaşmıram. Çünki bəy, yəni bizim artıq Azərbaycanda elə təməli belə qoyulub. Bəy nə istəsə etsə, onun adına o dərəcədə də söz gəlməz. Amma xanım ev, iş, hər bir addımına nəzarət, hər bir, yəni bu baxımdan çox çətindir. Bir dəqiqə sonra deyəcəm ki, həmin adam kim idi? Deyən ki, bax belə insanların, yəni oğlan qrupu ilə işləmək çətindir. Geyim baxımdan da asandır. Nədir ki? İstər 3 dənə oldu, istər 4 dənə oldu, istər 2 dənə. Eyni kostüm. 2 dənə şalvar alır, görürəm də mən, 4-5 dənə saroçka. So, qızlar özümüz xanımıq bilirik. Saç düzümü var. Bəzəyi var, düzəyi var. Nə bilim, ayaqqapısı var, nə bilim, aksesuarı var və s. və yaxud pul gedir. Yəni,
çox çətindir. Yəni siz özünüz xanım olaraq məni anlayırsınız. Aydındır. Mən indi Anar Mədətov çoxdan işdə, yəni təməldən bu insanın show biznesdədir və prodüser kimi fəaliyyət göstərir də. Anar, nədən ağlıva gəlmədi ki, haçansa bir qrup yaradasan? Həmişə tək insanlarla işləmisən, amma Anarın çox möhtəşəm bir ansambl var. Keçən dəfə bura gəlmişdi. Elə bildim bəlkə 60-cı illərdə. Elə bildim 60-cı illərdə mən konkret Amerikadan və caz qrupudur ya, belə super geyimlər filanlar, az qala smokinglə gəlmişlər. Yaxşı idarə olunurlar. Nədən qrup yaratmasan və yaxud da qrupla qrup işləməsən? Qrup yaratmışam. 90-cı ildə Rəşadın yadında olar. Çox imkan qrupu var idi. İmkan qrupu var idi. O vaxt, yəni o qrupda mən cəlb eləmişdim öz tələbə yoldaşımı, Alxan Abdullayevin oğlun, Xoşbəxt Abdullayevi. Orada çox adamlar oxuyub. Aynur Dadaşov oxuyub, Sevdar Əkbərzadə oxuyub, Teymir Əmrax oxuyub. Amma Aslanoy Salis Xoşbəxt Abdullayev olub. Yəni, qrupu yaradırsansa, o vaxt bizə həm hökumət tərəfdən də maliyyələşdirdilər, həm bəzi komersiya şirkətləri var idi ki, bizə sponsorluq eləyirdilər. Amma indi məsəl üçün hiç ağlıva gəlmir ki, bir qrup yaradım da. Yəni, bu cür ideya ağlıva gəlmir. Yox, bilirsiniz nəyə görə qrup yaradım? Qrup, bir dəfə mən bu qrup özüm üçün, maraq üçün elədim qalanı. Yəni, qala populyar olmaya-olmaya röyə ilə oxudu. Niyə buna cümləyə? Rus dilini bilməyə-bilməyə bunlar mahnı oxudurlar, tutuzdurlar. Hətta sonra o qrupu mən ucuz vasitə ilə onları necə almışdım, baha vasitəsi ilə, yəni baha qiymətə də təzdən öz yiyəsinə də satmışdım. Yəni, belə bir var idi. İndi qala üç dənədir. Bilirsiniz, adam bilmir hansı qala, o bilsi, bu deyir mənəm, olayam. Ona görə bir balaca o problemlər çoxdur. Bu qalmaqallar ümumiyyətlə qruplar arasında çox. Embrazis qrupu mənim yadıma düşür və qalmaqallar yadıma düşür ki, birinci tərkib, ikinci tərkib, üçüncü tərkib, bu uğurlu döyür, o getdi, bu gəldi, nə qədər qalmaqallar. Amma Embrazisdan ulduzlar da çıxdı. Amma Embrazisin birinci tərkibi kimi uğurlusu olmadı. Nə ilə bağlıdır bu? Mədinə xanım bilirəm ki, orada iştirak edirdi. Yəni, ona görə bilər. İştirak edirdim, yox. Belə deyək də, sözün əsl mənasında işlərin 99,9%-ın mən edirdim. Orada istər çox şeylərdə, çox işlərdə. Düzdür, mən istəməzdim indi bu barədə danışım. Amma əgər o sual verildisə, mən cavab verməliyəm ona. Təbii ki, çox böyük rolüm var idi. Və məhz mən o qrupdan ayrılandan sonra, kristalı yaradandan sonra o uşaqlar da getdim. Çünki uşaqlar dedi ki, çox istedadlı uşaqlar idi. Yəni, hər halda Cəmil, Famil, Samsor azad idi. Sonra amma Cəmil, Famil, Samsor, Samir. Samir indi də işləyir. Cəmil indi də işləyir, toylarda görürəm. Amma belə patlaş deyildi. Məhz qrup kimi, Embrazers qrupu kimi, birinci sastav partlayış elədi. Ondan sonra partlayış olmayıb. Yəni dayandı. İndi işləyirlərmi onlar? Yəni o qədər... Tək-tək işləyirlər. Mən bir söz deyim, qrup nədir? Cəmil. Samir də işləyir. Yox, Samir... Cəmil də işləyir, Samir də işləyir. Cəmil işləyir, Brilliant xanımın, yəni bacısı oldu, Brilliant da işləyir. Amma o bizlər çıxda işləyir. Samir işləyir, çıxda da işləyir, belə də gedir. Çıx, yəni popülarlıqda yox, çıx. Belə deyək. Yox, popülarlıqda heç birisi yoxdur popülarlıqda, Anar. Reallıqdan danışsaq. Yəqin razılaşarsın. Belə deyək də, təkcə Embrazers deyir də, bax, siz kristal qrupundan çıxanlar da elə popülar olmur da. Çünki bilirsiniz niyə görə? Məsəl üçün, Sevda ailə qurdu da. Məndə Sevda ailə qurdu, məndə Səyda ailə qurdu, yəni ailə quranlar çoxdur məndə ki, ailə icazə vermədi oxumağa. Və sadəcə olaraq ayrılandan, qruplar sadəcə, misal üçün, istər Həmidə, istər Milanı oxuyanlar var. Bir qız da sizdə aktrisi oldu. Amma Həmidədir. Həmidə indi serialda çəkildi və tək də fəaliyyətdədir, oxuyur. Amma Ulvira xanım, hər kəs ayrılanda elə bilir ki, asan da olacaq. Mən kristalı yaradarkən qrup yox idi. Ümumiyyətlə, Azərbaycanda qrup qızlardan ibarət qrup yox idi. Neçə ilimiyyətdə kristal işləyir? 12 ildir. Mən bir sözdüm. W3O yarandı, düzdür mü? Vagif Qərərzadə. Hər bir şeyə real yanaşmaq lazımdır. Bəli, Vagif Qərərzadəni buradan salamlayıram. Öpürəm və demək istəyirəm ki, W3O çox az bir müddətdə işləyən bir qrup oldu. O qrupun adına, W3O adına çox böyük uğur gətirən solo ifaçılar oldu. Rüya, Elnara, Natavan. Solo olaraq kristalın adını
bu dərəcədə yüksəklərə qaldıran hələ mənim solo ifaçım olmayıb, yoxdur da, reallıqdan danışaq. Bu dəqiqə mən sizə deyim. Bu faktı, yox, seçim söhbəti deyil. Seçim söhbəti deyil. Məndə elə təəssürat yaranır ki, gözəlim Mədinə o qədər düz işini görür ki, düppədöz, belə çıq-çıq-çıq saat kimi. İnsanlar var da, elə bir şey qururlar ki, o sistemin içindən çıxanda barınamasın. Ağlı fikirli, evreyskaya politika. Ay, sağ ol, bax, çox ağlı. Bəli, yəni çıxıb gedir, sağ ol deyir, amma genə də tutmur. Bu qızlara cazı öyrətmir, roku öyrətmir, məsəl üçün deyim də, muğamı öyrətmir, düzdürmü? Dalap öyrədir, tək genə də tutmur. Yox, bir də bir söz deyim, yox, yox, muğam söhbəti deyil. Qrupundan çıxan bir qız barınıb bir özü üçün bir kariyer elə bilmir. Və bu ona görə deyil ki, onların, belə deyək də, mümkün deyil bu. Mədinə sadəcə olaraq çox böyük figurlar götürmür, çox böyük istedadlar götürmür ki, ayrıla bilməsinlər. Yox, əksinə ayrılırlar. Sadəcə qurban verirlər. Yox, yox, mən bir söz deyim. And olsun Allaha, indi hansı bir xanım yanımda deyilsə, mən durub deyim ki, zəif olub, əsla belə deyil. Hər kəs bilir ki, Azərbaycanda müğənni olmaq üçün çox böyük vəsait lazımdır. Və siz sadaladığınız müğənnilərin arxasında vəsait buraxan insanlar olub və var. Elədir, ana. Mitsinantda orda. Əzizim, mitsinant mən gətirdim, dəbə. Mitsinantı bilmirdilər, nədir bizim müğənnilərin çoxsa. Hər kəs çıxıb deyirdi ki, sponsor. Əzizim, bunları qarışdırmayaq. Sponsor başqa şeydir, mitsinant başqa şeydir və pul xərcdən sevgili tam başqa şeydir. Gəlin, insanların gözlərindən pərdə asmayaq. Onsuz da hər kəs bilir, balaca Bakı bu boydadır. İnanın mənə, hər kəs də bilir. Mənim əgər hansısa həmidə, əgər bugün nə isə bir harikalar yarada bilmir, çünki onun arxasında o dayday yoxdur. O dayday olsa... İnanın mənə, müğənnilərin 50% mikrofonu qoyar yerə gedər. Fakt etə fakt. Valla elə cavan uşaqlar var bu dəqiqə, qızlar da olan var ki, bu dəqiqə onları reklam edəsən, bütün 70% popülər müğənniləri məhv edir. Bəli. Oca cəmaat gəlir, deyir ki, qardaş, bunun axırı nəfər qutaracaq. Xoş gəlmişsiniz, xoş gəlmişsiniz qızlar. Canım, Ölvera, mən demişdim, başqa qız qrupu olsa biz gedəcəyik. Qız qrupu deyir, yox, biz onda gedək canım. Mən demişdim öncədən, Я об этом говорила, Ульвирочка, два раза. Что мен хэтта дидим ки... Ахы, груп ты, Ульвир. Сөз сөйбет олуб арамызда бизим, бизим арамыз йохту. Хэтта берлишлеріне де дәвет еләмішлер. Сәбәр йохту әләшті. Йо, мен ахы істемірім сізді. Я сказала, Ульвирочка. Мен башы düşünürüm. Эле бөй проблем олуб? Да, бөй проблем олуб. Yox, yox, mən istəmirəm burada. Əslində, mən açıqa bilmirəm problem nədir. Hər halda yanki qarşı tərəfdə. Yox, çox gözəldir. Xəbərim yoxdur problemdə. Amma xəbəriniz var, çox gözəl. Gəlin, barışdıraq. Yox, yox, yenadır. Yaz qazalar. Niyə, Ulvira mənim canımdır, Ulvira mənim canımdır. Bəlkə səhvə atmaq. Ulvira mənim canımdır. Yox, mən özləri ilə də danışmışam. Yəni, sevinç hansınızdır? Sev olardım. Yox, biri sevincdir. Mən səndən danışmışam da, efirdə. Əslində, Mədinə xanım, mən açığı, mən salamlaşıram bütün izləyicilərimizlə. Amma ayıbdır, efir gedir, birbirimizə hörmət eləməliyik, amma hörmət yoxdur. Mədinə, yox, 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 yox. Axı, burada elə bir şey, axı, burada qalmalı. Ulvira, mən bilirsən necə insana, mən axı demişdim. Yox, axı, qrup böyük. Mən demişəmsə, qurban olum sənə. Mən insanam da. Mənim də özümə hörmətim var da. Aydın məsələdir. Düzdür. Mən səxavəti nə qədər çox istəyirəm, onu bir Allah bilir. Səxavət məni yığıb. Prodüsör. Niyədir? Səbuhi. Səbuhi. Yığıb ki, qızların, deyirəm səbuhi, bizdə problem var. Qadda-da zivıçki stalknuliz, söz söhbət olub aralarında. Mən qızlarımı heç vaxt bastamamışam, bastamaram da. Bilirəm. Hərçək mənim yanımdadırlar, mənim qızlarım, qızlarıma hörmət edən mənə edir. Qızlarıma hörmət etməyən mənə də etmir hörməti. Onlara da vaxtı ilə hörmət edilmədiyinə görə mən də hörmət etmirəm. Yəni, ona görə Ulvira, mən istəmirəm. Çox təəssüflər olsun ki, burada bunu etdilər. Mən burada gözləmirdim onu etsinlər. Çünki sən də mənim canımsan. Saadət xanım haradadır? Вы мне сказали, что... Saadət xanım, siz mənə dediniz. Flankəs, flankəs gəlsin, dedim yox. Siz dediniz. Su, siz çağırmadınız da... Necə mənə çağırmaq, öz başına gəlməyirlər. Məsində ayıbdır, doğrudan ayıbdır. Doğrudan ayıbdır, yox, yox, yox. Mən sadəcə... Axı, burada elə bir şey yoxdur, biz burada dava eləmirdik. O üçün, draj...
Mədinə, dava olmayacaq, qalmaqal olmayacaq. Sadəcə olaraq yerə söhbət edin. Söhbət qalmaqal. Söhbət qalmaqal. Yox, yox, qalmaqal qalmaqal. Mədinə, bəlkə də burada hər şey razılığa gələcək bağlamış. Qızlar görürsən ki, olumlu yanaşırlar. Mən xoşlayıram ki, əgər mən demişəmsə, bu mənim haqqım. Mən işimi gözəl bilirəm. Çox gözəl bilirəm. Mən əgər iş, bu işdir, bu da sizin tamamdır. Bax, əslində. Mən sənlə danışıram. Bu mənim haqqımdır. Sizdən də danışmışam, qurban sizə. Sizdən sonra. Bu qədər mi böyük problem olur? Bəli. Çünki bütün saytlar yazdı, amma mən reaksiya vermədim. Qətiyyən. Bəs elə reaksiya vermək? Yazıblar. Heç bir, bir dəqiqə. Heç bir, nə qədər şiş. Gəlin, şey, süt məramını şey eləyəkdir. Çox pis oldum. İna da pis olmaz. Mən bilməzdim. Ona biz həll edə bilərik. Əgər mən Sabrinə dünyalar qədərsin. Sabrinə pul çox pul. Sən mənə necə yaxınsansa, o da mənə yaxındır. Sabrinə məni çağırıb, mən verilişlərinə getməmişəm. Gəlin, barışın ki, bir verilişlərinə gedin də. Getməmişəm. Yəni, bilirsən, ana. Həmişə addım kiçikdən olar, böyükdən olmaz. Ana, vodda vodçasan, yeyiz də. Bak, görürsün addım yeyiz. Yeyiz də vodda vodadır. Mədinə, bax, indi eləyir də qız, deyir ki, mənlə danışmışdır. Bax, o qızlar sənə qarşı hürmətsizlik eləmək istəsəklər. Əstəqrolar, sənin qızlarına qarşı bir hürmətsizlik eləmək istəsəklər, ağızlarını açıb bir kəlmə söz deyərdir. Heç ağızlarını da açmırlar. Demək, sayğıları var da. Ay, Mədinə, yəni qızların sözündə də həqiqət verir. Bax, sən deyirsən ki, Səbuyu zəng vurub çağırıb, düzdür. Səbuyu zəng vurub çağıranda, mən vallax sənə deyirəm, mən Səbuyu indiki uşaqdır da, əvvəl kim idi Səbuyu? Yəni, xətrinə də bir dənə üzr istəyirəm. Mən sizə bir dənə söz deyim, Səbuyu, bax, mən sizə bir dənə, mən də hörmət edirəm. Bir dəqiq deyirəm, mən də hörmət edirəm, bir dəqiq deyirəm. O uşaq da əvvəl haradasa işləyirdi, qardaş, gəlib indi çıxdı ora. Mən sənə deyirəm, televiziyada zakon var, bax, sastav. Mən liderdə işləyəndə o vaxt mənim işimin bir dənə xətrinə Faiq Ağayev deyəmişdi. Sö, hamı şişmişdi, komanda. İndi məsələ nədir? İndi bunları da Səbuyu sənə dəvət eləyəndə 100% Səbuyu da deyir ki, Cevuçki, Mədinə var. Gəlin barışaq da, barışın da. Bax, sənin bazarın ayrıdır. Bunların bazarı ayrıdır. Deyirəm, birinci hissəni yekunlaşdırın və sponsorlarımızdan sizə danışın. Beləliklə, gözəl sponsorumuz var, Otacı, hər şeyin əlacı. Otacının bütün məhsulları sizin saçınıza dərman kimidir. İstər şampunları, istər Otacının arqan məhsulları. Arqan məhsulları nələrdən ibarətdir? Arqan yağı, şampunu, yağın yerini niyə dəyişmişsiniz? Şampunu, yağı, maskası və serumu. Bunları ardıcıl istifadə edirsiniz və saçınız get-gedə uzanır və gözəlləşir, gürlaşır. Tərtəmiz saça yağ çəkirsiniz, bir saat saxlayırsınız, vaxt aşırı istidərək, daha sonra şampunla yuyursunuz. Şampunla yuduqdan sonra maskanı istifadə edirsiniz 15 dəqiqəlik. Onu yuduqdan sonra serumu saçınıza çəkirsiniz və saçınızı şəkilləndirirsiniz. Super bir şeydir. Bütün apteklərdə satılır və telefon nömrəsi də var. 511-26-85 şəhər nömrəsidir. Yeməyimiz də pişmək üzrədir. Mən Darçından danışıram ona görə. Darçın Şirniyyat Evi elə bir şirniyyat evidir ki, ilk Darçın başlayıb işə, ilk tortları bəziyən Darçın olub və nə cür gözəl fəaliyyətlə başlayıb ki, indiyə qədər də neçə ildir onun təcrübəsindən istifadə edirlər. Gözəl-gözəl şirniyyatları həmçinin siz Toy Nişan Xına gecəsində sifariş edə bilərsiniz. Şirniyyatı sifariş eləyəndə şirniyyat gəlir sizin evinizə, yəni çatdırılma pulsuzdur. Telefon nömrəsi 055-212-2930, Şəfayət Mehdiyev 136. Və geyimə görə təşəkkür edirəm Binə Ticarət Mərkəzində yerləşən Gözəl Kasaba mağazasına şəbəkədir. 5-6 mağazadır orada. Telefon nömrəsi 050 və 055 ilə yığılır. 533-32-37. Zəng qrup Emin bəyi soruşursunuz və bundan da savayı ünvanı sizə deyirəm. Ünvan Binə Ticarət Mərkəzi 6-cı sıra 3-cü korpus 68-ci mağaza. Əslində biz bu yerdə Kristal qrupunun ifası ilə reklamlara keçməliydik. Kristal qrupu getdi, Sevalar bizim üçün oxuyacaq, amma reklamlardan sonra qısa ayrılıq olacaq aramızda. Və proqramımızın ikinci hissəsindəsiniz. Mən yenidən sponsorlarımızı xatırlatmaq istəyirəm. Demək istəyirəm ki, Otacı saç üçün
bütün əlaçları sizə təqdim edir. Bundan savayı otacının güllü suyu da var, mətbəxtə əvəz olunmazdır. Və maşınınıza da açsaz, o limon suyundan daha yaxşıdır. Limon adikalonundan, belə deyək də, əlinizi tərəvətləndirəcək, istənilən situasiyadan sizi yüzü ağ çıxardacaq. Bizim studiyamızda təqdim olunan arqan yağı, şampunu, maskası və serumudur. Bunları ardıcıl istifadə edirsiniz, serumu saçınızdan yumursuz. Yağı vuranda saçınıza fenlə istilik verirsiniz ki, daha da dərinə işləsin, yağın təsiri daha da dərinə olsun. Serumu vurduqdan sonra saçınızı şəkilləndirə biləcəksiniz. 1-2 ay müntəzəm istifadədən sonra sizin saçınızda dəyişikliklər gözə çarpacaq. Otacının arqan məhsulları bütün apteklərdə satılır. Telefon nömrəsi 511-2685. Və mən sizə Darçın Şirniyyat evindən danışmaq istəyirəm. Darçın Şirniyyat evi ilk olaraq tortların indi görürük biz müasir formada, müasir şəkildə bəzədilməsini təşkil edib və hətta evə pulsuz çatdırılma da təşkil edib. Bundan savayı Darçın Şirniyyat evində çox gözəl xına gecələri, toylar, ad günləri, nişanlar keçirilir. Siz verdiyim nömrəyə zəng vura bilərsiniz və xına gecəsini və ümumiyyətlə şənliyinizin keçirilməsini də onlara həvalə edə bilərsiniz. Telefon nömrəsi 055-212-2930, Şəfaət Mehdiyev küçəsi 136. Elə bir dənə nömrəyə 055-212-2930-a zəng vurun. Sizin şirniyyatınız sizin evinizə gəlsin, həyatınızı daha da şirin eləsin. Təəssüf ki, mən bu barədə danışmalıyam, yəni. Mədinə xanım bizim studiyamıza tərk etdi və qızları ilə bərabər. Mənə elə gəlir ki, artıq yeni, belə deyək də, Kristal qrupunun tərkibinə qatılan yeni qızımız Günay da artıq bilir ki, show biznesdə onu nələr gözləyir, hansı qalmaqallar. Çünki təzə qızdır o. Bəli, tərkibdə dəyişiklik olub orada. Günay yeni qızdır. Mən istər-istəməz Sevalara sual verməliyəm ki, nə baş verib sizin aranızda ki, Mədinə xanım, yəni, mən desəydilər ki, başqa bir studiyanı tərk eləyib, inanardım. Bizim o qədər səmimi, o qədər gözəl münasibətimiz var Mədinə ilə ki, onun mənim studiyamı tərk eləyib getməyi mən, belə deyək də, hörmətsizlik kimi artıq qəbul eləmək məcburiyyətindəyim.